İndiki şəraitdə əsas vəzifə vaqonların dezinfeksiyasıdır və bu sahəyə çox böyük diqqət göstərilməlidir. Çünki bütün dünya indi koronavirusdan əziyyət çəkir. Azərbaycan bu istiqamətdə önləyici tədbirlər görmüşdür. Məhz ona görə hal-hazırda ölkəmizdə koronavirusun yayılması o qədər də geniş vüsət almayıb. Ancaq bu belə bəladır ki, heç bir ölkə özünü tam sığortalanmış hesab edə bilməz. Hətta ən inkişaf etmiş ölkələrdə indi yaşanan böhran göz qabağındadır. Ona görə hər bir vətəndaş məsuliyyətli olmalıdır. Öz şəxsi gigiyenasına fikir verməlidir. Eyni zamanda ictimai işlərlə, ictimai nəqliyyatla məşğul olan qurumlar da tam məsuliyyətlə bu işləri görməlidirlər ki, tam dezinfeksiya aparılmalıdır ki, yoluxma hallarının sayı çox olmasın. Əlbəttə ki, hal-hazırda bizim sərhədlərimiz bağlıdır, ancaq yük daşımaları üçün heç bir ölkə öz sərhədini bağlamayıb. Ona görə yük daşımaları istiqamətində bizim işlər davam etdiriləcək və əminəm ki, bu sınaqdan da dövlətimiz və xalqımız üzü ağ çıxacaqdır.